Hazreti Cebrail'e peygamber dedi ki, iznime moizeyle. Cebrail meleği dedi, mənim moizeyle. Elbette düzdür, bizim peygamberin Cebrail'in moizesine ihtiyacı yok idi, çünkü Cebrail'in ustadıdır. Ama her halde, bazı vaxt ustad da deyir tələbəyə ki, sən danışma, sən qulaq asın. Məsələn, alimler olub ki, oturublar tələbəyə deyirlər, çıx, sən danışma, dinleyim. Çünkü dinləməyə ihtiyacım var, ruhun ihtiyacı var, həqiqətən. Peygamber Cebrail dedi, Cebrail, iznimə moizelə. Cebrail 5 tane cümle dedi, Cebrail moizesi. Hazreti Mələk, o Hazreti Cebrail de mutain, summa əmin, gör kimdir Peygamber'e vəhiy getirən, vəhiy mələyi. Dedi, ya Resulallah, fəqali ya Muhammed, Peygamber'in adını çekdi, ay Peygamber, Allahümme sallallahu Muhammed var. İş məşid, fə innəkə meyyit. Nə qədər yaşayırsan yaşa, amma öləcəksin. Nə qədər yaşayırsan yaşa, öləcəksin. Ürəyi lap 12 dəfə deyiş, giyəcəksin. Qanvı da deyiş, giyəcəksin. Nə bilim, nə istəyirsən, elə giyəcəksin. Fə innəkə meyyit. Burada əbədi yaşayamayacaksın. O yan bu yan yoxdur. Sağlamlığı fikir verir, demirəm, özü xəstəliyə vur gedir ölkünə, intihar eləyən deyilik ki. Amma bil ki, öləcəksən. Və innəkə meyyit. Buna şəkk eləyən var. Nəyə də şəkk edirsə, bəşər buna şəkk eləmir. Bilir ki, öləcək. İkinci moizəsi. Ya Peyğəmbər, bəli. Vəhbib məşid fə innəkə müfariquhu. Kimi sevirsən, sev, bil ki, ondan ayrılacaqsın. Sevdiklə ayrılacaqsın. Ya o səndən ayrılacaq, ya sən ona ayrılacaqsın. Məcazi eşqlər belədir, ayrılmalısın. 3. Ya Resulallah, bəli. İməl məşid fə innəkə mülaqihi. Nə istəyirsən elə, elədiyindən görüşəcəksən. Sənin bir liqan var, görüş günün var. Əməllərindən görüşəcəksən. Özüm bilir. Nə istəyirsən elə. Bil ki, o sənə gəlib tapacaq. Bir iki əməllər necə? Gəl sən tapacaq. İn əhsəntum, əhsəntum li ənfusikum, in əsəutum fəlaha. Kim neyinib özünə edib? Heç kəs, heç kəs edəmir ki. Hamı özünə neyin edirsən. 4. Ya Rasulallah, şərəful mümin səlatuhu billəyil. Möminin şərafəti gecə namazındadır. Möminin şərafəti gecə namazındadır. Şərafətli eləyər insanı, qeymətli eləyər insanı. Gedin, bir dənə mövzu deyim, bunu da özünüz araşdıra bilərsiniz. Hədislərdə şərif insanın xüsusiyyətləri. Şərif kimə deyirlər? Maraqlı mövzudur. Şərafətli eləyər insanı nə? Gecə namazı. 5-ci cümlə. İzzuhu, kəffuhu, ən ə'razin nas. Bir insanın izzəti, müminin izzəti cəmaatın abrını aparmamaqdadır. İzzətli olmaq istəyirsə, heç kimin abrını aparma. Bəzi insanlar var ki, onlar gəlir tanınsın, o heç istisna. Onu tanıtmalısan ki, cəmaatı azdırmasın. Onu bildik. Amma gərək insanların abrını aparmayasın ki, izzətli olasın. İzzətin yolu oradan keçir.